O məşhur mahnı vardı, bir könül sındırmışam. Orada söhbət şair İslam Səfərlidən gedir. Deməli, İslam Səfərli və onun qonşusu Əlfiq Qasımov günün bir günü yığıncaqda olurlar. Yığıncaq zamanı İslam Səfərli özü də bilmədən yaxın xanım dostunun qəlbinə dəyir. Yığıncaq bitdiyindən sonra hər kəs evinə dağılaşır. İslam Səfərliyindən Əlfiq Qasımovun bağ evi yanbayan qonşu olurlar. Elə həmin gecə səhər alatoranlıqda İslam Səfərli Əlfiq Qasımovun pəncərəsini döyür. Bunu görən Əlfiq Qasımov təəccüblənir. Deyir, nə olub İslam? Deyir, dünən məclisdə illərlə çörək kəsdiyim xanımın qəlbini sındırmışam. Ona belə bir şeir yazmışam. Bax, gör necədir. Şeiri oxuyan Əlfiq Qasımov deyir ki, İslam, bu şeirdən sonra heç kəs səndən inciməz. Get rahat yat. Daha sonra şeirə Əbədi Yaşar musiqini isə Ramiz Mirişli verir. Ramiz Mirişli mahnı özünə məxsus şəkildə musiqi bəstələyir. Ramiz Mirişlinin təklifi ilə mahnını görkəmli sənətkar Şövkət Ələkbarov ifa edir. Şövkət xanımdan sonra mahnını bir çox sənətçilər də ifa edir. Şövkət xanımın ifasına yanaşı, Elmira xanımın ifasında da mahnı sevilir. Beləliklə, Ramiz Mirişlinin musiqisi, İslam Səfərlinin sözləri, Şövkət Ələkbarovun qüdrətli səsi və Dan Ulduzu ansamblının müşahidi ilə möhtəşəm mahnı ərsəyə gəlir. Qabahətim böyükdür, ayılardır mən axşamdır.